Tənliyi həll edin. Verilib ki, 2 vurulsun x-in kəs hissəsi, istəyər x dəyər 3-də 1-in tam hissəsi, bərabərdir 5-ə. Bu tənliyin həllində tam hissə və kəs hissə funksiyalarının xassələrini istifadə edəcəyik. Birinci veririk ki, hər hansı bir x üçün yaza bilər ki, x bərabərdir x-in tam hissəsi, istəyər x-in kəs hissəsi. İkinci, burada bu tam hissə x tam ədədlərə aiddir. Tam ədəddir. X-in kəsr hissəsi isə x kəsr hissəsi isə bu 1 ilə 0 intervalında yerləşir. 0-dan böyük bərabər 1-dən kiçikdir. Bu xassələrə əsasən bu tənlikdə birinci növbədə x dəyər 3-də 1-in tam hissəsini keçirik sağ tərəfə. Və hər tərəfi 2-yə bölsək, onda kəsr hissə x bərabər olar 5 çıxılsın. Tam hissə x istəyər 3-də 1 bölünsün 2-yə. İndi əgər kəsr hissəsinin qiymətləri olası 0-1 intervalındadırsa, onda 5 çıxılsın x istəyər 3-də 1-in tam hissəsi bölünsün 2-də 1 ilə 0 intervalında yerləşməlidir. Hər tərəfi 2-yə vuraq və mənfi 5 əlavə eləsək, onda alırıq. Sol tərəfdə alınar 2 vurulsun 0, 0 çıxılsın 5 olar mənfi 5. Kiçik bərabərdir. Mənfi x dəyər 3-də 1 tam hissəsi kiçikdir. 1 vur 2, 2 çıxılsın 5 olar mənfi 3. İndi hər tərəfi də mənfi 1-ə vursaq, onda bu bərabərsiz işarəsinin işarələrini dəyişər, onda burada olar 3 kiçikdir x dəyər 3-də 1-in tam hissəsi kiçik bərabərdir 5-dən. Əgər x dəyər 3-də 1-in tam hissəsi 3-5 intervalındadırsa, dedik ki, bu tam hissə tam ədəddir. Onda 3-5 intervalında yerləşən tam ədədlər isə 3 daxil olmaq şərti ilə 4 və 5-dir. Onda belə çıxır ki, x dəyər 3-də 1 tam hissəsi, x dəyər 3-də 1-in tam hissəsi ya 4-ə bərabərdir, yaxud da 5-ə bərabərdir. X dəyər 3-də 1 5-ə bərabərdir. Birinci, əgər x dəyər 3-də 1-in tam hissəsi 4-ə bərabər olarsa, onda bu tənliyi də əsas tənliyimizi yerinə qoysaq, onda x-in kəsr hissəsi üçün alarıq 5 çıxılsın 4, bölünsün 2, olar 2-də 1. Əgər x dəyər 3-də 1-in tam hissəsini 5 qəbul edib bu tənliyi yerinə qoysaq, onda x-in kəsr hissəsi bərabər olar 5 çıx 5, böl 2, olar 0. Kəs hissəsi üçün 2 qiymət aldıq. 1, 2-də 1-ə bərabərdir. 1 də 0-ə bərabərdir. Uyğun olaraq, x dəyər 3-də 1-in də tam hissəsi üçün 2 dənə qiymətdir. İndi bunların əsasında x ədədinin özünü tapaq. Bunun üçün birinci yerdən qaydaq bu x dəyər 3-də 1-in 4-ə bərabər olmaq qiymətini qayıtsaq. X dəyər 3-də 1 4-ə bərabərdirsə, onda belə çıxır ki, x dəyər tam hissəsi 4-ə bərabərdirsə, onda belə çıxır ki, x dəyər 3-də 1-in özü 4-dən böyük bərabər, 5-dən kiçikdir. X dəyər 3-də 1-in tam hissəsi 5-ə bərabərdirsə, onda x dəyər 3-də 1 özü 5-dən böyük bərabər, 6-dan kiçikdir. Bunları işarə edib, bu olsun birinci bərabərsizlik, bu da olsun ikinci bərabərsizlik. İndi birinci bərabərsizliyə görə 3-də 1 çıxır hər tərəfdən, onda x yerləşir, x yerləşir 5 çıxılsın, 3-də 1 sağ tərəfdə olar 4 tam 3-də 2, sol tərəfdə isə olar 4 çıxılsın, 3-də 1 olar 3 tam 3-də 2. İndi bu interval x əgər 3-dən 3-də 2, 4-dən 3-də 2 intervalını yerləşirsə, onda x-in tam hissəsi, tam hissə x
yerleşer bu sitede beraber olabilir ya 3'e ya da 4'e. Yani ya 3'e beraberdi ya da 4'e. 3'e beraber olarsa x'ın özü beraber olabilir. 3 değer 2'de 1. 3 tam 2'de 1'e. Yaxud da 4 x'ın tamısı 4'e beraber olarsa onda x beraber olar. Kəsilsə 2'de 1'e beraberdi. Tam ise 4 değer 2'de 1 olar. 4 tam 2'de 1. 2 tane kıymet aldık x için. İndi bunları her birini tənliyidə yerini qoyub yoxlayaq. Hansı doğrudur yoxsa yox. Hansı yanlış. Birinci x 3 tam 2'de 1'e beraber olarsa x özü 3 tam 2'de 1'e kəsilsə 2'de 1'e beraberdirsə onu qoyaq burada tənliyidə yerinə. 2 vurulsun. Kəs hissəsi 2'de 1. Üst değer x dedik 3 tam 2'de 1'di. 3 tam 2'de 1. Üst değer 3'de 1. Beraberdi. Bu neçə beraberdi? 1 üst değer 3 tam 2'de 1 üst değer 3 tam 3'de 1 olur. 3 tam 6'da 5. Bu da beraberdi. 1 üst değer 3 tam 6'da 5'in tam hissəsi 3'e beraberdi. Beraberdi 4'e. Ama bizde ise 5'e beraber olmalı. Deməli bu kök değil. Doğru kök değil. İndi 4 tam 2'de 1 yok yok. 4 tam 2'de 1 koysak burada yeniden kendi yerine 2 vurulsun. Kesilse 2'de 1'di. Üst değer 4 tam 2'de 1. Üst değer 3'te 1. Beraberdir. 2 vur 2'de 1 olur. 1 üst değer 4 tam 6'da 5. Bu da beraberdir. 1 üst değer 4 tam 6'da 5'in tam hissesi 4. Beraberdir 5'e. Ki bu da 5'e beraberdir. Deməli 4 tam 2'de 1 dənliyin köklərindən biridir. Bu doğru. İndi baxaq ikinci variantı. Yəni x değer 3'de 1 5 6 intervalında yerleşirse bunu yazalım. Eğer ikinci x x de daha doğrusu x değer 3'te 1 6, her taraftan burada birbaşa 3'te 1 çıksa onda x yerleşer sağ taraftan olar 6 çıkıyor 3'te 1 5 tam 3'te 2 sağ tarafta ise olar 4 tam 3'te 2 yani daha doğrusu sol taraftan. İndi x 4 tam 3'te 2 ile 5'te 2 artı 5 tam 3'te 2 integralını yerleşirse onda həmin x'in tam hissəsi ya ola bilər 4 yaxud da ola bilər 5. Yenə bir-bir buradan x əgər tam hissəsi 4'e bərabərdirsə onda x özü beraber olar 4 üstə yer tam hissəsi bir də əkəz hissəsi bir də 0'a bərabərdir. 4 üstə yer 0 4'e. Yaxud da x beraber olar 5 üstə yer 0 bu dəfə isə 5'e. İndi qoyaq buradan qiymətlərin yerinə bir dəfə 4, bir dəfə də 5 tənliyi qoyub yerinə yoxlayaq. Əgər x 4-ə bərabər olarsa, onda 2 vurulsun. Kəs hissəsi 0-dır. 0 üstə yer 4 üstə yer 3-də 1. Tam hissəsi beraber olar. 2 vurulsun 0. 0. İşte ya 4 tam 3 ve 1'in de tam hissesi olur 4. Beraber de 4'e. Buradaki 5'ten farklıdır. Ben bu birinci bu kök değil. 5'i yok yok. Bu defa da 2 vurulsun 0. İşte ya 5. İşte ya 3'te 1. Beraber de 0. İşte ya 5 tam 3'te 1'in tam hissesi olur 5. Beraber 5'e. Hansı ki bu da 5'e beraber. Deməli doğru beraberlikdir. Köklərdən ikincisi isə olur 5. Deməli 2 dənə kök tapdıq. 1, 4 tam 2-də 1, 1-də 5. İndi artıq yaza bilərik. Cavab 4 tam 2-də 1 və yaxud da 4 tam 15 yazaq bunu. 1-də 5. Əgər video xoşunuza gəldisə, videonu bəyənib paylaşmağı və like etməyinizi və bir də video haqqında nə fikirləşirsinizsə
şerhlerde onu yazabilirsin.